Buyur görüm Elman. Xoşlağım sizi. Salam. Elman da ilə qurmaq istəyir. Mənim 50 yaşım var. 53. 50. 50. Yəni subayam, evdə olmamışam. Aha. Mənim anamla yaşayıram. Biz qardaşım var, bacım var. Anamla yaşayıram. Mən bir qıza vurulmuşam. Hansı qızdır? Buradadır qız. Buradadır, xoşlağım. De görüm. Mən onu xoşbəl eləməyə layiq olacağım. Söz verirəm. Aksana, Aksana, Aksana bir qalx ayağa. Aksana. Mikrofon var yanınızda. Can, mikrofonu ver. Can, sən qaldın evdə. Al görün. Necə yəni yox? Nə olub ay Elmana? Evi, eşiyi. Allah onda bəxtməşdin qismətini öz qabancını yox. Xanım, mən sən mənim xoşbət deməyə gəlib olacağım. Söz verirəm. Yox. Nə deyirsən Elmana? Mən sizi xoşbət deməyə gəlib olacağım. Xoşbəxt edəcəm deyir. Ömür boyu səni yaşamağa gəlir. Siz xoşbəxt edə bilərsiniz, amma mən xoşbəxtliyimi sizinlə tapa bilmərəm. Niyə sən necə bir adamsın? Yox, yox, yox. Sən necə bir insan sənə xoşbəxtliyin? Ola bilər, yəni xoşbəxt olan bir insan ola, amma mən onun xoşbəxtliyini tapa bilmərəm. Yox da necə bir insanla xoşbəxtliyini taparsan, onu bir ver görək bu... İndi o zaman gətirir. Ay qız, necə bir insanla denən, kriteriyalarını de görək. Aksana xanım. Mikrofonu... Aksana. Hə, bəli, işləyirəm. Hə, denən də kriteriyalarını de. Bilirəm, mən demirəm. Pis insan deyil. Bax, məsələn, Nemət kişinin 49 yaşı var. Fatimə adlı bir qızı var. Sənin kimi tək bir insanla öz həyatını birləşdirmək istəyir. Evi var Bakıda, 2 otaqlı Kürdəxanada. Tovuzda evi var. Necə? Xeyr. Necə? Arx xanım, xeyr olur, alınan bir səbət edilir alınan, valla. Nemət kişi də pisdir. Yox, pis demirəm, əsaf olur. Bəlkə fikirləşəsən? Necə? Bəlkə fikirləşəsən? Anlamadım. Burada mən gül. Şansım oldu. Çox yaxşı, çox mədəni, mehriban ailəsi var. Birincisi bu. İkincisi də ki, burada sizin timsalınızda burada oturan bütün yoldaşlara deyirəm. Efir etikası deyə bir şey var. Baxın, adam sizə kibar bir şəkildə təklif edir. Siz söhbətə eşitmədən yox, yox, yox deməyiniz onun qəlbini qırar. Bu düzgün deyil. Yəni, ən azından qarşıdakını dinləyib, yox deyəcəksiniz belə, uyğun bir şəkildə yox desəniz daha yaxşı olar. Heç kim sizə istəyəməz. Sadəcə, birinci efirə çıxmamdan, həyəcanlı idim, amma xeyr, yəni... Mənim dediyimi... Yəni, mən ona ümid vermək istəmirəm ki, düşünərəm sözün onu ağzından çıxartı bilmərəm. Mən demirəm sənə ümid ver. Yəni, ona vaxt verə bilmərəm. Bir dəfə tanış ver, söhbə deyək. Yox, vaxt vermirəm. Mən sənə yox deyəm, özüm bilək sən. Mən bax, xarş edəcəm, artıq anda sənə gözəlməşə deyək. Hələ dir görəni... Neyniyə? Gözələşmək. Deyək ki, mən deyir Aydan xanımdan xayiş eləyəcəm. O xayişlə gəlsəm, o məqsədəmə. Necə? O xayişlə qəbul edəm, o məqsədlə gəlmişəm. Yox, sən o məqsədlə təkcə gəlməmsən, ailə qoşdur. Yəni bu məsələdə bu... Olsun da sən gözəlsən, üyəmə girmsən. Həqiqətən, həqiqətən. Xarş edirəm. Halal deyil mənə. Bir dənə çarş yaratdı, nə olar? Gedin, siz tövbə deyil otaqda, səmimli olar. Bu şərt nədir? Aytəm, mənim xanım, mən gözəlləşdirdim, sizinlə söhbətləyərəm. Elman bura gələ, şikayətçilərin dərdinə qulaq asır, yönləndirir valla. Elman elə belə oğul deyil. Şərt mənə qoyuldu. Xanım, bir dənə söyləyim sizə. Xoşlar qan, mənə tanıyın. Neçə idi bu an? Bəli, 12 idi. Sən devləndirəcəm, hazır ol. Elmir axı da mənə tanıyım. Mən səni bir ömür xoşbəl eləməyə söz verirəm. Elman! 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 Mənimlə dans edər misin?
İçiz mi köçüm sənin qarşında. Bir yenə sağaç ver, sağaç ver. Elman. Elman dedi ki mənə, mən ona kök hüceyri etsəm, sənlə görüşəcək. Mən də edəcəm ona kök hüceyri ki, sənlə görüşsün. Ona kök hüceyri elətdir, görə axırı nə olacaqdır.